Avqustun 21-də Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Yardımlı rayonunun Ləzir kəndi yaxınlığında dağlıq zonada yanğın baş verməsi barədə məlumat daxil olub. Fövqəladə Hallar Nazirliyinin saytının verdiyi məlumata görə yanğının söndürülməsi üçün əraziyə Nazirliyin aviasiya dəstəsinin bir helikopteri, Dövlət Yanğında Mühafizə Xidmətinin texnikası və müvafiq qüvvələr cəlb olunub. Söndürməyə gəldim. Arxaya getmə.